Türkiye Prezidenti Recep Tayyip Erdoğan'la Rusiyalı həmkarı Vladimir Putin arasında telefon danışığı olub. Bu barədə Türkiye Prezidentinin mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, iki ölkənin liderləri regional məsələlər, o cümlədən Rusiya ilə Ukrayna arasında davam edən müharibəni müzakirə ediblər. Bundan başqa prezidentlər Suriyadakı mövcud vəziyyət, həmçinin Qara Dənizdə taxıl ixracı üçün təhlükəsiz dəhlizin yaradılması barədə fikir mübadiləsi aparıblar. Erdoğan sabitliyin bərpası üçün təşəbbüslərini bundan sonra da davam etdirməyə hazır olduğunu Putinin diqqətinə çatdırıb. Mənbə: Türk Haber. Xəbərlərin daha çox insan tərəfindən görülməsinə və yayılmasına kömək etmək üçün kanala abunə olmağı, videonu bəyənməyi və mövzular haqqında fikirlərinizi şərhlərdə bildirmək.